Haqada yeni kilsədə Azərbaycan musiqisi səslənib. UNESCO-nun Azərbaycan Milli Komissiyasının 30 illiyinə həsr edilən konsertdə Real TV-nin Avropa Bürosunun müxbiri Xatirə Sərdar qızı da iştirak edib. İrlandın Haqa şəhərindəki yeni kilsədəyik. Bugün burada Azərbaycan səfirliyinin diplomatik korpusu üçün təşkil etdiyi Azərbaycan musiqiçilərinin ifasında Azərbaycanın gözəl əsərlərindən ibarət konsertə toplaşmışıq. UNESCO üzrə Azərbaycan Respublikasının Milli Komissiyasının 30-cu il dönümü münasibəti ilə təşkil edilmiş konsertdə bu ölkədəki diplomatik korpusun nümayəndələri, xarici qonaqlar və Azərbaycan diasporası iştirak etdi. Azərbaycan musiqisini dinləməyə gələn qonaqları ölkəmizin Niderlanddakı fövqəladə və səlahiyyətli səfiri Rəhman Mustafayev salamlayaraq onlara Azərbaycan musiqisindən, görkəmli və dünya şöhrətli Azərbaycanın bəstəkar və xanəndələrindən məlumat verdi. Onları gözəl axşam keçirəcəklərinə əmin edən səfirimiz sözü Azərbaycan musiqisinə verdi. Azərbaycan və dünya klassikasını məharət ilə sintez edib, gələn qonaqları valeh edən Qaraqarayev adına kamera orkestrinin musiqiçiləri də konsertdən məmnun idilər. Xoş gördük sizləri. Niderlandda bəli, ilk dəfədir ki, biz bu qrupla çıxış edirik. Çox gözəl təsir bağışladı bu gözəl tarixi zalda, həm də Dünya Arxitektura Günü, Tarixi Abidələr Günü çıxış eləmək, ifa eləmək. Belə akustikası möhtəşəm bir zaldır. Bizim üçün çox böyük fəxirdir, qürur hissidir. Həm Azərbaycan musiqisini təmsil eləmək, burada bu akustik hissədə, həm Niderlandda, Haqa şəhərində düzdür bizim musiqiçilər Ejela olub 12 yaşında burada konsert verib. Amma bizim yəni buraya gəlməyimiz çoxdan ilk dəfədir, bəli. Aha. İlk dəfədir və proqramda da Azərbaycan və Qərbi Avropa bəstəkarlarının əsərlərini biz ifa elədik. Tamaşaçılar çox gözəl enerji verdi bizə, çox müsbət auralı tamaşaçılarımız vardı. Yəni çalışdıq onların zövqlərini oxşayaq bizim gözəl musiqiçilərimizlə. Və Azərbaycan bəstəkarlarının, qeyd edim ki, Fikrət Əmirovun 100 illiyi təzə oldu. Biz ən çox Fikrət Əmirov musiqilərinə proqramımızda yer verdik. Bu gün çox möhtəşəm oldu bizim üçün. Çünki biz bir sıra Avropa ölkələrində konsertlərdə daim çıxış edirik. Amma Dinhaq şəhərində birinci dəfədir biz olurduq. Və bu mənim üçün çox möhtəşəm bir hissləri idi. İnsanlar tərəfindən bizə olan diqqət, qayğı və sevgi. Və burada klasik musiqindən yanaşı, həm də Azərbaycan muğamını məsəsləndirdik və Azərbaycan muğamına bir daha diqqəti və sevgini gördük. Bəli, ilk dəfədir bu gözəl yeni kilsədə, ilk dəfədir ki, çıxış edirəm. Çox xoşdur, ona görə ki, Azərbaycanı ölkəmizdən kənarda təmsil eləmək. Həmçinin bugünkü gündə, yəni biz artıq bildiyiniz kimi qalib bir, mən şəxsən ölkənin vətəndaşıyam və qürur duyuram və Avropanın mərkəzində belə deyək, bu gözəl məkanda ilk dəfə olaraq çıxış edirəm bizim gözəl orkestrimizin bəzi heyəti ilə birlikdə. Burada biz Avropa əsərləri ilə yanaşı Azərbaycan musiqilərini də səsləndirdik. Bildiyiniz, gördüyünüz kimi tamaşaçılar tərəfindən çox gözəl qarşılandı və yenə də deyirəm, bu gözəl təəssüratları sizinlə bölüşməyə şad oldum. Təşəkkür edirəm. Thank you.
Qurbanova, Könül Abbas bəy, Xatır Sərdar qızı, Lam, Adam, Atış Bayramı üçün.